Oktyabrın 23-də Xarici İşlər Naziri Ceyhun Bayramov Amerika Birleşmiş Ştatlarının Azərbaycan icması fəalları ilə görüş keçirib. Ölkəmizin Vaşinqtondakı səfirliyində təşkil olunmuş tədbirdə Nazir Ceyhun Bayramov Ermənistan Azərbaycana qarşı 30 ildən artıq davam edən təcavüzü, mövcud vəziyyət, azərbaycanlı mülki əhalinin Gəncə, Mingəçevir, Tərtər və digər yaşayış məntəqələrinin hədəf alınması, dinc insanlar arasında çoxsaylı itkilərin olması haqqında söz açıb. Qeyd olunub ki, sülh danışıqları prosesində ciddi irəliləyiş əldə edilməyib və son 2 ildə Nikol Paşinyan hökumətinin destruktiv siyasəti nəticəsində danışıqlar kifayət qədər pozulub. Nazir deyib ki, 2019-cu ilin avqust ayında Ermənistanın Müdafiə Naziri Amerika Birləşmiş Ştatlarının erməni icma üzvləri ilə görüşdə yeni ərazilər üçün yeni müharibə prinsipini təbliğ edərək rəsmi Yerevanın təcavüzkar davranışının davam etməsinə aydın nümayiş etdirib. Nazir Ermənistanın beynəlxalq hüquq, o cümlədən beynəlxalq humanitar hüququ kobud şəkildə pozmasını xüsusi vurğulayıb. Diqqətə çatdırıb ki, Ermənistanın işğalçı siyasəti nəinki Azərbaycan bütün region üçün təhlükəlidir. Bölgədə davamlı sülhün və rifahın təmin olunması üçün işğal faktının aradan qaldırılması və dövlətlərin beynəlxalq tanınmış sərhədlərinə hörmətin təmin olunmasının vacibliyi vurğulanıb. Amerika Birləşmiş Ştatlarının Azərbaycan icmasının Qarabağ həqiqətlərinin yerli ictimaiyyətə çatdırılmasının vacibliyi qeyd olunub. Nazir icma üzvlərinin informasiya müharibəsində fəallıq göstərdiklərinə görə təşəkkürünü bildirib. Sevda Cəfərova, Nail Babayev, Azərtac, Vaşinqton.